Mirzə Cəfər Quliyev Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsini Respublika Dəri Zöhrəvi dispanserində qazanmışdı. Daha sonra isə 14 saylı poliklinikada, 10 saylı Birləşmiş Şəhər Xəstəxanasında dermatovenerolog, androlog kimi fəaliyyət göstərmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə xarici və yerli mütəxəssislər tərəfindən təşkil olunmuş beynəlxalq elmi praktik konfranslarda və tədbirlərdə məruzəçi dinləyici qismində iştirak etmişdi. O cümlədən bir çox təkmilləşmə kurslarını da müvəffəqiyyətlə bitirmişdi. Göstərdiyi tibbi xidmətlərə görə dəfələrlə mükafat və təltiflərə layiq görülmüşdü. Avropa Androloqlar Cəmiyyətinin üzvüdür. 30 il iş təcrübəsinə sahib olan həkim, androloq dermatovenerolog Mirzə Cəfər Quliyev 26 və 34 saylı şəhər xəstəxanalarında baş həkim vəzifələrində çalışmışdı. Əsas fəaliyyət istiqamətləri dermatovenerologiya, urologiya və androloqiya endokrinologiya olmaqla müxtəlif növ dəri zöhrəvi xəstəlikləri, kişi anatomiyası və fiziologiyası, kişi cinsi sfera xəstəlikləri kimi sahələri əhatə edir. O cümlədən günümüzdə geniş rüsxət almış kişi cinsi infeksiyaları, bu zəmində yaranan sonsuzluq və digər patologiyaların müayinə müalicəsini çağdaş tibbin təqdim etdiyi ən müasir cihazlar vasitəsilə aparır. Həkim androloq dermatovenerolog Mirzə Cəfər Quliyev hal-hazırda fəaliyyətini 2005-ci ildə təsis etdiyi Andromed Tibb Mərkəzində davam etdirir. Andromed Tibb Mərkəzi 2 filial Mərdəkan və Bakıxanov qəsəbələrində olmaqla müasir tibbi cihazlarla təmin edilmişdi. Dəqiq laborator, ultrasəs, rengin müayinələri, o cümlədən ginekoloq, endokrinoloq, kardioloq, androloq, lor, terapevt, pediatr, gastroenteroloq və oftalmoloq həkimləri ilə pasiyentlərə yüksək səviyyəli tibbi xidmətlər göstərməkdədir. Günortanız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Hər üçüncü günlər olduğu kimi bu həftəmizin də üçüncü gününün dəyərli mütəxəssisi var ki, studiyamızı məhz onun sayəsində daha da rəngləndiririk və izləyicilərimizi biraz daha çox ətrafınızı toplaşdırırıq. Nəyə görə? Çünki həqiqətən də günümüzdə bəylərdə yaranan androloji problemlərin, xəstəliklərin fəsadları kifayət qədər çoxdur ki, yanlış yerə istifadə olunan dərmanların da yaratdığı problemlər var. Mən qeyd eləmək istəyirəm ki, artıq günlərdir görürsünüz mövzumuzu. Mən şifa olaraq səsləndirmək istəyirəm ki, dərman preparatları xəstəliklərin müalicəsində və profilaktik məqsədlərlə istifadə olunan farmakoloji vasitələrdir ki, onların təyinatsız və yaxud həddindən artıq səhv istifadə edilməsi bir çox bakteriyaların müqavimətini artırır və fayda verməməklə yanaşı ciddi sağlıq problemləri də yaradır ki, bu problemlər həm qadınlarda, həm də kişilərdə, istər ginekoloji, istər androloji sahədə özünü biruzə verməkdə davam edir ki, verilişimiz hər gün olduğu kimi canlı yayımlanır. Siz də istər androloji, istərsə də dermatoloji, yəni dəri xəstəliklərinizlə bağlı rahatlıqla canlı yayıma qoşulub suallarını səsləndirə bilərsiniz ki, 012 404 84 73 nömrəsi aşağıda qeyd olunur. Monitorumuzun aşağı bölümündə sizlərin üzünüzdə açıqdır ki, qaynar xəttimizlə əlaqə saxlayıb suallarınızı, fikirlərinizi, hətta təkliflərinizi, iradlarınızı da bildirə bilərsiniz proqramımızla bağlı. Sizləri çox intizarda saxlamadan istəyirəm qonağımızı təqdim edeyim ki, qonağımız Andromed Tibb Mərkəzinin təsisçi rəhbəri, androloq, dermatovenerolog Mirzə doktor Cəfər Quliyev studiyamızın dəyərli qonağıdır. Xoş gəlmisiniz doktor. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılarımızı da salamlayıram. Yəni bu gün elə bir mövzudur ki, Gülnar xanım, düzünü deyim sizə, bu ilə saatlarla danışsaq yorulmaq olmaz. Sadəcə olaraq burada bir çox müalicə vaxtı işlənilən lazım olmayan preparatların androloji xəstəliklər keçirdən insanlara mənfi təsirindən danışacaq. Hansı ki, məsələn, adi bir şey deyim, sonsuzluqla xəstə müraciət edir həkimə. Həkim ona eyni qrupdan olan bir neçə növ antibiotik təyin edir. Həmin o antibiotiklərin nəticəsində olur ki, xəstədə olan 5-7-10% 3 aydan sonra analiz verir, olur 0. Niyə? Ona görə ki, onsuz da insanın orqanizminin müqavimət qüvvəsi zəifdir ki, bu adamda spermatogeniz zəif gedir. Bu məlum şeydir. Demək, bunda lazımi elementlər onsuz da çatışmır. Və buna əlavə biz həmin o lazım olmayan deyəndədir ki, indi elə qruplar var ki, həqiqətən o antibiotikləri androloqiyada işlətmək böyük bir cinayətdir. Həmin o antibiotikləri bu şeydə işlətdikdə və bir dənə növünü yenə işlətsə nə eybi yox, Məsələn, mənə resept gəlib ki, adi bir qrupa deyim, ceftriaksan qrupasından 4 adda bir xəstəyə 4 cürə eyni ceftriaksan yazılıb. Və bu adam sonsuzluqla müraciət edib həkimə və 3 aydan sonra məlum olub ki, bunun toxumu ümumiyyətlə yoxdur. Yox olacaq, niyə görə? Çünki hər bir antibiotik orqanizmdə lazım olmayan
mikroplarla yanaşı lazım olanları da məhv eləyir. Və bunu nəzərə almaq lazımdır ki, o dozada, o böyük dozalarda o dərmanlar istifadə olunmasın. Bundan əlavə, mən indi hələlik sonsuzluqdan başlamışam. Qoyun buna, və yaxud prostatın adenoması. Prostatın adenomasında elə antibiotiklərdən istifadə olunur ki, adi adenoma çevrilir, olur, daşlaşmış adenomalar. Və xəstə deyir ki, ay doktor, mən filan yerə getdim, mənə 15 dənə filan dərmandan vurulub. Baxıb görürəm ki, həmin o lazım olmayan, yəni andrologiyada çox nadir hallarda işlənən bir dərman vurulub həmin bu yazığa və bunda olan, əriməyə meyilli olan, əriməyə meyilli olan bunun adenoması dayı da daşlaşıb, kalsinaqlaşıb və s. və s. Yəni, bu hallar olmasın deyə əlbəttə lazımdır ki, həkimin yanına gedəndən sonra onun bir reseptini bir yaxın adama mı, ya kiməsə bir göstərmək lazımdır. Nə olsun həkimdir? Televizora çıxır, reklama çıxır və s. və s. Nə olsun yazıb? Bir bunu araşdırın. Baxın, görün ki, bu nədir? Ümumiyyətlə, həqiqətən də, baxın, bu cür efirləri eləməyində əsas məqsədimiz odur ki, insanlar maariflənsinlər. Çünki mən həmişə deyirəm ki, istər bu sahədə, istər digər tibbin digər qollarında hər birimizin hər zaman maariflənməyə ehtiyacımız var. İstər kardioloji sahədə, nevroloji və yaxud da ki, logopedik sahədə, bütün sahələrdə hər birimizin maariflənməyə ehtiyacımız var. Ona görə ki, biz insanıqsa, canlı orqanizm isə hər birimizin başına gələcək bir problemdir. Bəli. O cümlədən də bəylərin başına gələcək problemlərdəndir. Mən istəyərdim ki, bu dərman preparatlarından danışmışkən, illər öncəsindən ta bu günə qədər, ki, illər sonra da bu cür mübahisə olacaq, mən %100 əminim. Mübahisə doğuran bir məsələ var ki, bəzi mütəxəssislər, eləcə də bəzi pasientlər xalq təbabəti istiqamətində gedir. Bəzi mütəxəssislər, bəzi belə deyək, pasientlər dərman preparatları istiqamətində gedir. Yəni, bu fikir mübadiləsi, yəni xalq təbabəti ilə dərman preparatları hər zaman illər öncəsində, eləcə də indi hal-hazırda da biraz mübahisə doğuran bir problem olub ki, istəyərdim bu sahədə siz öz fikirlərinizi bildirəsiniz ki, hansı halda dərman preparatları istifadə eləmək lazımdır, hansı halda xalq təbabəti öz faydasını vermiş olur. Gülnar xanım, xalq təbabəti dedikdə, ağzımızda nə deyirik? Deyirik xalq təbabəti. Yəni, türkə çare. Ömrü boyu, yəni nəsillərimizin öndə gedən loğmanlarımız olub, onlar ot bitkilərindən və yaxud başqalarından istifadə edib, amma onlar dərman hazırlayıb, xəstəni malcə eləyib. Yəni, o xalq təbabəti deyil əslində. O, elə dərman preparatıdır. Məsələn, bizdə hansını deyim, yemişan cövhəri. Yemişan cövhərinin nastoykası var da, 50 qəpikdir. Amma onun gördüyü işləri handa bir kimyəvi dərman əvəz eləyə bilməz. Əslində preparatdır o. Yəni, bu tibbdə işlənən yemişan cövhəridir. Amma indi burada bir məsələ var. Bir var bilmərəkdən, götürürsən 1 kilo yemişanı tökürsən, onu dəmləyib götürüb içirsən, orada onun doza söhbəti var. Yəni, o dozanın artıq olmasından xəstədə bir çox hallar baş verə bilər. Bir də var fabrika istehsalı olan, yəni ki, Azərbaycanın özünün çox gözəl yemişan cövhəri var ki, biz onu erkən boşalmada çox istifadə edirəm, toy gecəsi problemlərində çox istifadə edirəm, yəni, O, həqiqətən çox gözəl bir preparatdır. Cəmi 50 qəpikdir, elə bir bağlı şey deyil. Amma yəni, indi insana düşünməsin də, yəni o təyinatsız istifadə edir. Yox, mən təyinatsız demədim, mən axı izah elədim. Hər bir xəstəyə individual yanaşmaq lazımdır və mən adi bir dərmanı nə üçün dedim, yəni xalq arasında nastoyka bayar işini deyirlər, Azərbaycanca yemişən cövhəri. Bəli, mənim olub xəstəm ki, gecə səhərə qədər yata bilməyib, əsəb keçirdi və s. və s. Mən ona malca yazanda xəstə mənə zəng vurub ki, ay doktor, məni ondan həkim malca eləyib eləyə bilmir. Götürüb 50 köpülü dərman yazmışsam, mən oyuna saxlayacağım. Demişəm xanım, elə gindən baxarıq. 3 gündən sonra zəng vurub deyib ki, Allah sizdən razı olsun, mən artıq sakitləşmişəm, hər bir şey qaydasındadır. Yəni, görürsünüz, burada yanaşma söhbəti var. Ay, sağ ol. Yəni, bilirsiniz necədir? Elə yemişan cövhəri yaxşı bir preparatdır, götürüb hamı içsin, xeyir. Birinin təzyiqi aşağıdır, içər, ürəyə dayanar. Birinin təzyiqi çox yüksəkdir, içər, ürəyə... Bəli, burada yanaşı təsirləri var. Bunu həkim bilir ki, kimə nə verə bilər. Məsələn, biz erkən boşalmada nəyə görə istifadə edirik yemişan cövhərindən? Ona görə ki, həmin o preparat sadəcə olaraq beyni sakitləşdirir. Bu, erkən boşalmanın səbəblərindən biridir.
Mən yəni ümumi müalicənin içində onu istifadə edirəm. Təkcə yemişan cövhəri qəbul eləməklə o problem aradan qalxa bilməz. Bəzi hallarda doktor, sadaladığınız problemlər və digər problemlərdə də mütəxəssislər sözsüz ki, yanaşmalar fərqli olur və qeyd edirlər ki, bacardığımız qədər dərman preparatlarının istifadəsini, qəbulunu ən minimala salmaq, ən aşağı salmaq lazımdır ki, yəni bir iki dərman preparatına sağalmağa istiqamətləmək. Amma elə xəstəliklər də var ki, bayaq indi siz də qeyd etdiniz, stramonu ətraflı müzakirə eləyəsiniz ki, elə problemlər var ki, həmin o problemlər zamanı X dərmanlardan istifadə etmək mütləq vacibdir. Yəni səhər X dərman, günorta Y dərman. Günar xanım, onu eləmək üçün canınız bir bala. Mütəxəssis mütəxəssis olmalıdır. Əlbəttə. Dünya protokolu var. Biz dünya protokolundan kənara çıxa bilmərik ki, sabah xəstənin başına bir iş gələndə deyərlər sən nə əsasən bunu eləmirsən. Bəli. Amma bunu bilirsiniz deyir İbn Sina dedilər ki, nə üçün deyirsən heç nə bilmirəm. Bir vallahi oxuduqca görürəm. Heç nə bilmirəm. Amma dünənlər iki dənə termin əzbəri, bu gün televiziyada çıxıb deyirlər ki, mən filan mütəxəssisəm. Hansı ki, qeyri mümkün bir şeydir. Çünki tibb elmi elə bir çətin bir şeydir ki, bunu illərlə həm teoriyan olmalıdır, həm praktikan olmalıdır ki, sən həkim kimi iştirak edə biləsən. Nəzəriyyə yəni, və praktika. Bəli, nəzəriyyə və praktika ikisi bir yerdə olmalıdır. Amma belənçinə olmur axı. İndi baxın, məsələn, adı prostatit deyirik, düzdürmü? Prostatitin səbəbi araşdırılandan sonra prostatitin müalicəsi minimum 25 gün antibiotik istifadə olunmalıdır. Bilməyən adam deyir, sənə nə üçün bunu çox yazıb? Başa düşmür axı. Bilmir ki, bu preparatı prostatitdə neçə gün istifadə eləmək lazımdır. Söhbət bundan gedir. Hər bir şeyin öz mütəxəssisi olmalıdır. Adi taksi sürən var. Taksi sürənin də yaxşısı var, pisi var. Düzdür. Taksi sürən var ki, elə sürər ki, gündə 10 klient aparar. Taksi sürən var ki, oturar ora bir adam, ikinci adam oturmaz ora, deyir, bu nədir? Biz maşını sürə bilmir. Tip deyilədi, həkim deyilədi. Yəni, bu, yenə deyirəm, dünya protokoluna əsaslanıb, malicə yazırıq. Məsələn, mən oğlu prostatit gəlib, prostatın adını olmasa, mən ona 30 gün antibiotik yazıram. Amma dünya protokoluna əsasən yazıram. Mən özümdən yazmaq ixtiyarım yoxdur. Alimlərin yazdığını yazıram. Bir də görsən, tip batısı zəng vurur. Salam, mələkim, mələkim, salam. Ay həkim, deyirəm, buyur. Ay həkim, siz bu xəstəyə niyə bu qədər antibiotik yazmısınız? Mən ona nə cavab verəcəm? Məlum şeydir. Deməyəcəm ki, gözüm üstdən qaşım var. Ağzımdan çıxan, deyirəm, ad boy ver. Niyə? Axı, sən tip batısısan, sənin uzaq başı 12-13 ay təhsil almışsan. Sən elmin dibinəcə bilə bilməzsən, sən nə bilirsən, prostatik nədir, prostatın adenoması nədir, prostatın şişi nədir, meydisi, bilmir axı bunu. Eşidib ki, hansısa antibiotik qəbul eləyəndə, bunun böyründə antifungal, yəni göbələ əleyhinə dərman işlənər. Yoxdur dünya protokolunda belə şey. Eşidməyib. Bu, rusların bir sözü var, mən bu misalı necə tərcümə deyir, bilir, eşidir səsi, amma bilmir hardan gəlir, rusca başqa cür deyirlər. Bəli. Yəni, bu eşidib, amma bilmir ki, antifungal nə üçün istifadə olunur, antibiotikin özü nə üçün istifadə olunur, antibiotikin böyündə hansı dərman istifadə olunmalıdır ki, antibiotikin zərəri olmasın. Yəni, bunları həkim bilir də, bunu tibbatçı bilə bilməz. Və ona görə də xəstələrdə yanlış məlumatlar gedir. Burada da necədir? Məsələn, kən yeridir, bir dənə felçer var. Bu, elə bir gəlmə deyəndə ki, həkim sənə nə çox antibiotiki yazıb. Və salam, xəstənin ürəyinə düşür ki, həkim yəqin görəsən, nüşün yazıb. Mənə xəstə zəng vuranda mən onu başa salıram. Bəzən olub ki, mən onu başa salanda mikrofona qoyub, o yanındakı bilməyən adamı yuyub sərmişəm. Həqiqəti mənad. Yəni ki, biz belə şeylər var. Və yaxud dərman preparatlarından sadəcə olaraq istifadəni düzgün etməlisən. Hə, bu firmanın dərmanıdır, mən bunun birindən onunu da yazım xəstəyə, sən o xəstənin evini yıxmış olursan. Adi, sonsuzluqda biz istifadə elədiyimiz elə dərman preparatları var ki, orada bir balaca dozanı artıq yazanda 20% gəlir düşür 3-5%-ə. Siz elə bilirsiniz, bunu dırnaq arası bəzi androloqlar, uroqların özləri bilir, vallah bilmir. Xəstəyə əgər həkim deyirsə ki... Həkimlər heç Kruger sınağı nədə onu bilmirlər. Günar xanım, təsəvvüzə götürün ki, xəstəni malcə eləyir, 3 aydan sonra xəstə analiz verir, toxumun faizi aşağı düşür. Həkim xəstəyə deyir ki, vallah bilmirəm, niyə düşdü, bu nə deməkdir? Bu deməkdir ki, bu bilmir də bu işi, ona görə deyir. Yanlış təyirəm. Biz yaxşı bilmirsən.
Sən bu xəstəni niyə bədbəxt edirsən? Doktor, mən nəyə qeyd eləmək istəyirəm? Bəzi hallarda yəni siz daha gözəl bilərsiniz. Mən yəni özümün gördüyüm, müşahidə etdiyim qədərini bilirəm ki, bəzi hallarda qadınlar daha emosional olduqları üçün gedirlər həkimin qəbuluna, həkim qəbulunda həkim nə dirsə o istiqamətdə hərəkət edirlər bəzi hallarda, yəni əksər faiz hallarda. Amma bəylərdə problem olduğu zaman həkimin qəbuluna getmədə biraz çətinlik çəkirlər, biraz çəkinirlər, biraz müəyyən qədər utanırlar. İzah edə bilərəm nə demək istədim. Yəni siz də bunu müşahidə edirsiniz öz pasiyentlərinizdə və əlaxsus nəyə qeyd eləmək istəyirəm? Həmin o bəylər, hansısa ki çəkinən, həkimin yanına getməyə belə deyə də ərinən, çəkinən bəylər öz qohum əqrəbəsində, qonşusunda, dostunda olan hansısa danışıqlar zamanı deyir ki, hə, məndə bu problem var, məndə də bu problem var idi, bunu nə elədim, keçdi. Hansısa bir dərman preparatının adını çəkir, istər cinsi problemlər zamanı, istər androloji xəstəklərin, məsələn, prostatit olsun, prostatın adenoması olsun və ya da digər problemlərdə qonşunun dediyini eləməyə istəyirlər. Və ya da qohum əqrəbədə hansısa oğlan, kişi xeylağının dediyini eləməyə istəyirlər, amma həkimin yanına getmək, həkimin dediklərini eləməkdən biraz çəkinirlər. Bu haqda istəyirəm sizdən soruşum ki, yanlış yerə istifadə olunan dərmanlar gələcəkdə nə kimi ciddi fəsadlar yarada bilər kişilərdə? Gülnar xanım, mən sizə deyim, baxın, xəstənin beli ağrıyır məsələn. Gəlir həkimə və yaxud dostunun yanına, tanışının yanına, buna yazırlar MPVS-lər. Yəni, mən adlarını istəməzdim efir vasitəsilə deyim. MPVS, yəni ağrı kəsicilər. Aha. Belə deyim, yəni cəmaat bilsin nədir. Bel ağrısında zatda istifadə olunan preparatlar. Keçən öyrənmişdi ya. Bəli. Baxın, həmin o MPVS-ləri həddən artıq istifadə etdikdə xəstədə prostatit də əmələ gələ bilir, prostatın adenoması da əmələ gələ bilir, prostatın prostatda kalsinat da əmələ gələ bilir və s. Görürsünüz, adi bir şeydir. Ondan əlavə cinsi zəifliyə əmələ gələ bilir, gələcəkdə sonsuzluğa gətirib çıxara bilir və s. Amma o dərmanı düzgün istifadə etsə, yəni, bunun qədəri var da, hökumətin buraxdığı preparat var, 10 dənə, 5 dənə. Bunu 5 dənə istifadə eləmək olar. O da yenə həkimin göstərişi ilə xəstənin laxtalanma sistemi yoxlanmalıdır, xəstənin ümumi qanı yoxlanmalıdır, kreatin yoxlanmalıdır və şəkər yox. Bu vacibdir. Bu 4 şey yoxlanmamış, xəstəyə heç vaxt MPVS yazmazlar. Niyə? Kreatini yüksək olan xəstəyə MPVS yazarsan, böyrək atqaz verər. Nə deyirlər Azərbaycanca? Bəli, imtina eləyər. Çalışmaqdan. Görürsünüz, adi bir şeydir. Amma biz bilmərəkdən bunu dəfələrlə eləyirik. Xəstələrdən söhbət gedir. Bayaq söylədiyimiz, qonum qonşunun dediyi, mən bir dəfə bir verilişdə danışdım. Dedim, çox maraqlıdır. Həkim deyir ki, bu suyu iç, həkim içmir. Qonşu deyəndə ki, bu suyun keyfiyyəti əladı içir. Qonşuya daha çox inanır, nəinki həkimə. Burada bir dənə başqa məsələ də var, deyim sizə. Bəzi həkimlər o dərəcədə inamsızlıq yaradıblar pasiyentlərdə ki, bu pasiyentdə də günah yoxdur. Artıq həkimin yazdığı reseptə də inanmır. Amma gedir yanına. Gedir də, gedir ki, görüm, nə ola bilər. Amma qonşu deyəndə ki, yox o resepti yox. Gəl, mən filan şeydə filan şey vurmuşam, vurub. Eləyir, sonra cəzasını çəkir. Niyə? Ona görə ki, məsələn, prostatitin malcasında əgər biz antibiotiklə yanaşı, prostatit dərmanları ilə yanaşı durub antifungal, yəni göbələ əleyhinə dərmanlar istifadə etmişik olsaq, o xəstədə başlayacaq cinsi zəiflik. Amma xəstə deməyəcək qonşu dedi mən atdım, ya aptek dedi mən atdım, ya tibb bacısı dedi mən atdım. Deyəcək doktor, sən yazdın, mən elədim, oldu. Mən eləncəyində, mən həmişə xəstəmə resept yazanda deyirəm, xahiş edirəm, reseptimi itirmə. Və resept gələndə mən gözümlə görmüşəm. Rayon yerlərində daha çoxdur. Xəstə dərmanı alır rayon yerindən. Arxasında görürəm yazıb orada. Filan antifungal dərman. Neçə olsa yaxşıdır. Bir ədədi 8 manat. 5 dənə verir bu xəstəyə. Demək 40 manat. Pul getdi havaya. Hansı ki, həmin o 5 dənə dərmandan sonra bu xəstədə artıq prostatitdən əlavə cinsi zəiflik yarandı. Kim elədi bunu? Aptekçi. Yəni, bu belə şeylər var deyə. Ona görə biz bugün belə bir mövzu seçmişik. Eynən, sayənizdə. Mən nəyə soruşmaq istəyirdim? Aha, zənglərimizi qoşacağım az sonra və mən qeydələmək istəyirəm ki, canlı yayımı qoşula bilməyəni izləyəcəyiniz. Çünki demək olar ki, eyni mövzulardan suallar verilir və yaxud da danışdığımız əslində zənglər olur ki, qeydələmək istəyirəm ki, canlı yayımı qoşula bilməyəni izləyəcəyimiz 050-747-57-57 aşağıda qeyd olunan əlaqə nömrəsi məhz elə Andromeda Tibb Mərkəzinin təsisçi rəhbəri Mirzə Doktorun Cəfər
Qulyevin əlaqə nömrəsidir ki, rahatlıqla efirdən dərhal sonra əlaqə saxlaya bilərsiniz. Baxın, siz de qeyd elədiyiniz kimi, bizim de, belə deyim, mən de proqrama hazırlaşarkən gördüm ki, həqiqətən də yanlış yerə istifadə olunan dərmanlar, hətta ayağımız üçün, bel ağrımız üçün, ürək xəstəliyimiz üçün istifadə edəyimiz yanlış yerə istifadə olunan dozası artıq dərmanlar bəylərdə cinsi funksiyaya təsir göstərir. Ondan başqa bəydə bağırsaq xəstəlikləri yaradır. Bəydə xorası yarada bilir. 12 barmaq bağırsağın xorasını yaradır. Biz hər bir dərmanın kompleks yanaşmaq bəli, hər bir dərmanın istifadəsinin qayda-qanunu bilməlisən. Əgər MPV istifadə edirsənsə, mədə qorucu dərman yazmalısan ki, sabahları xəstədə problem yaranmasın. Əgər məcbursansa onu istifadə eləməyə. Bu sonra burada sən ağrını niyə kəsirsən? Sən səbəbi götür də ortalıqda. Əsas səbəbdir. Ağrını kəsməyi nənəm də bilir ki, analgin dimedrol navakain vurur, ağrı kəsir. Aha. Təsiri qutarandan sonra ağrı yenə başlayır axı. Demək o ağrını götürmək lazımdır səbəbi. Ağrı kesici ilə ağrı götürülmür ortalıqdan. Səbəb ortalıqdan doktor, dərmanların yanlış yerə istifadəsi zamanı, cinsi funksiyanın və yaxud da androloji xəstəliklərin üzə çıxdığı problemlər, yəni problemlərin üzə çıxdığı vaxtda biz həmin istifadə edilmiş dərmanlarımı dayandırmalıq yoxsa başqa bir müalicə metodikasına keçməliyik? Ümumiyyətlə, Günlər xanım, müalicə etdirən zaman ancaq və ancaq o sahənin mütəxəssisinə müraciət etmək lazımdır. Düz. Və mütəxəssis, məsələn, uroloq deyə bilməz ki, mən ancaq böyrək müalicə edirəm. Androloq deyə bilməz ki, mən ancaq cinsi zəifliyi müalicə edirəm. Androloq zəhmət çəkməlidir. Bütün orqanizmdə olan problemləri öyrənməlidir ki, yanaşması düzgün olsun və kompleks müalicə eləsin. Yəni, mən yenə deyirəm, antifungal dərmanları istifadə edib cinsi zəifliyə gətirib çıxarırsa, onun üçün həkim yazıq, neynəsin? Həkim axı yazmayıb. Və yaxud MPVS-ləri istifadə edib, sabah bunun mədəsində başlayır ağrılar, 12 barmaq bağırsağında başlayır, düz bağırsağında qəbizli əmələ gətirir və s. Bunlar üçün həkim neynəsin ki, bunu xəstə özü öz evini yıxır, apteklərdə satılan dərmanlar. Mən bir dəfə demişəm, yenə deyirəm, mən dünyanın 40 ölkəsindən çoxunda olmuşam, mən bir dəfə başım ağrıdı Fransada. Mən baş ağrı dərmanını həkim resepti olmadan aptekdən ala bilmədim Günlər xanım. Əslində elə olmalıdır da doktor. Amma bizdə elə deyil, bizdə Türkiyədə də elədir. Bizdə gülməli bir sizi nədir? Heç aptekçinin aptek savadı yoxdur. Xəstə müalicə eləyir. Bəzi apteklərdə hətta sistem qoşulur və bəzi apteklərin içində iynə vurulur. A bu bizim bu cinayət deyə. Aptekin ümumiyyətlə lisensiyası alınmalıdır əlindən. Yəni sən dərmanı hələ bir öyrən, sonra başqa şeyləri də öyrən. Mən nəyi soruşmaq istəyirəm, doktor? Ümumiyyətlə, əsasən bayaq deyə qeyd elədiniz ki, ağrıkəsici dərmanlar, təbii ki, burada ad çəkmirik, amma istəyərdim sizdən soruşum ki, hansı tərkibli dərmanlar daha çox cinsi funksiyanın pozulması və yaxud da ki, androloji xəstəliklərə gətirib çıxardı? Ən çox MPVS-lərdir. Ağrıkəsicilər. Ağrıkəsicilər, yəni ki, beldə yırtıq olanda qrıja xəstəliyi kimi tanınır. Bəli, bəli, beldə ağrı olanda, sümüklərdə ağrı olanda ki, istifadə olunur bəzi preparatlar. Mən ad çəkə bilmirəm, antireklam olur. Həmin o preparatları həkimsiz heç vaxt istifadə etmək olmaz. Və mən sizə bir söz deyim, Günlər xanım, mənim yanıma bir xəstə gəldi o vaxt Buzovnadan, Allah rəhmət eləsin, indi ölüb gedib, amma mən məcburam bunu danışmağa. Demək, gəldi biz ultrasəs müayinəsindən keçirdəndə gördük ki, bunun mədaltı vəzində şişə bənzər bir şey var. Mən onun özünə beli üçün və s. malcısını yazdım, özünə dedim ki, hormonal dərmanlardan istifadə etmə, problem ola bilər. Bir də gördüm, axşam nəvəsi mənə zəng vurub ki, doktor salam, mələkim, mələkimə salam, mən tibb bacısıyam, dedim, çox sağ, buyur. Doktor, bu malıcada süz yazdığınız dərman var, biz ondan da yaxşısını vururuz. Dedim, nə vurursan, dedi, filan şey. Dedim, xanım, o sənin babova olmaz. Dedi, yox, mən vurucuyam, dedim, vur, amma mən cavab döyüləm. Süz inanmazsız 15 gündən sonra o kişi indi rəhmətə gedib. Kişi gəldi, 3 santimetrlik şiş 15 günün içində olmuşdu 12 santimetr. Və kişi ağrıdan artıq özünü pis eləyirdi. Mən onu göndərdim onkologiyaya, dedim, gedin əvvə çox sağ oldu ilə ki, sən ömrüvi tez qısaltdı, canı qutardı. Deyin, niyə? Dedim, bəli, ona görə ki, həmin o ağrıkəsicilərlə, ağrıkəsicilərin böyrünə, həmin o tibb bacıları, dırnaq arası tibb bacıları götürür, vırır hormonal dərmanları, güya ki, bunlar özlərindən ixtira eləyir. Abalam, o dərmanın bir ampulası 15-16 manatdırsa, sən orada 3 manatlıq özündən dərman düzəldib xəstəyə vura bilməzsən. O xəstənin evini yıxırsan. Hindi babası idi özü bilər, yəni pis çıxmazın. Amma sözümü nəyisinə götürürəm? Günlər xanım, hər bir hadisə baş verir bir savadlıqdan, bilməməzlikdən, cahillikdən. Cahillikdən.
Siz mənə nəyə qeyd eləmək istəyirəm? Baxın, savad atlardan bir misal var ki, sən ağa, mən ağa, inəkləri kimsə ağa. Hər kəs savadlı olacaq bir deyə bir şey yoxdur. Ola bilər ki, gözəl əl işi olsun, gözəl bir peşə sahibi olsun, amma təhsili savadlı olmasın. Amma cahillik olmamalıdır axı. Savadlıda da, savadsızda da cahillik olmamalıdır. Cahilliyin olmaması üçün nə etməliyik? Heç olmasa maariflənməliyik. Yəni bu cür proqramlar sizin özünüzün məlum məsələ ki, bu gün nə qədər patientiniz olub, bu qədər işlərinizin arasında vaxt tapıb gələ bilmisiniz. Həqiqətən bunun özü bir təqdirə layiq bir hərəkətdir ki, yəni bu qədər işlərinizin arasında zaman tapırsınız ki, xalqı maarifləndirəsiniz. İnsanlar da cahillikdən uzaq olsunlar və maariflənsinlər də. Məsələn, mənim özüm tibbi təhsilim yoxdur, amma sizin sayənizdə o qədər öyrənmişəm ki, Allah razı olsun. Həmin dırnaq arası androloglardan qat-qatı yaxşı bilirəm sayənizdə. Allah sizdən razı olsun. Gülnar xanım, mən elə ona görə hər gün 8-də işə gəlirəm ki, bu cür verilişlərə gətirib çatdıra bilim özümü. Bəli. Çünki mənim rayonlardan gəlirlər səhər. Biz onların analizlərini zadı 1-ə qədər, 2-nin yarısına qədər yekunlaşdırırıq ki, malca yazım yola salım ki, qalıb Bakıda əziyyət çəkməsin. Ona görə mən səhər 8-də başlayıram işə, saat 2-də, 3-də, bir də görsəm 5-də, gün olub 11-də, axşam. 8-də bitirmişəm işimi, olub, yəni gizlətmirəm. Gün olub 120 xəstə olub, gün olub 80 xəstə olub. Yəni ki, olan şeyləri deyirəm. Bugün məsələn 57 xəstəyə baxıb gəlmişəm. Şükür olsun Allah'a ki, narazı qalan olmayıb. Hamısını vaxtı-vaxtında çatdırmışıq, malcasını yazmışıq və s. Yəni sözümü nəyin üstünə götürürəm? Olub ki, xəstə gəlib ki, bir də sən Allah bunu yaz, mən gedim demişəm, yox. Mənim indi başım işləmir, icazə ver, sabah yazım, göndərim sənə üçün WhatsApp-a. Amma mən orada tələsik neysə yazsam, sabah xəstədə problem yaransa, bayaq dediyim kimi, dünya protokolundan mən çıxmış olsam, mən günahkar olaraq. Ona görə o işlərdən biraz qaçan adamım. Elə ona görə də illərdir ki, 33-34 ildə, 65-lə yaxındır ki, patientləriniz tərəfindən də, bütün media tərəfindən də sevilirsiniz və böyük rəğbət qarşısında həqiqətən də. Doktor, mən istəyirdim ki, bayaq dediniz ki, təyinatsız dərmanlar. Təyinatsız dərmanlar androloji sahədə, androloji sahə çox böyükdür axı həqiqətən də. Siz həmişə vurguluyursunuz da bir çox problemlər var. Daha çox öz şəxsi təcrübənizdə sizdən istəyirdim soruşum ki, təyinatsız istifadə olunan dərmanlar daha çox androloji sahənin hansı problemlərini özündə biruzə verib? Ən çox istifadə olunan dərmanlar o üstündə şirpələng olan dərmanlardır ki, hansı ki cinsi zəiflikdən xəstə əziyyət çəkir. Gedir apteka, yenə bayaq dediyim sözün üstünə gəlirəm. Həmin o dərmanları onlara təbii dərman adı ilə sırıyırlar deyim, nə deyim, vallahi onun başqa adı yoxdur. Satırlar. Amma əslində o heç də təbii dərmanlar deyil. Onun tərkibində sildenafil və yaxud tadenafil olur. Və onu təbii dərman adı ilə xəstəyə ot qiymətinə satırlar. Xəstə də fikirləşir ki, əşi təbii dərmandır da nə olacaq? Biri yerinə qoy, iki dənə atım. İki dənə atır, səhər eşidirlər ki, flankesin əri gecə yatdı, səhər durmadı. Niyə? Ürək dayanır. Çünki bu cür dərmanların özünün istifadəsini ürək yoxlanmamış. Baxın görün, nə qədər bunun məsuliyyəti var. Ürəyi yoxlanmamış. Laxtalanma sistemi yoxlanmamış və kreatin burada vacibdir. O yoxlanmamış, o cür preparatlardan istifadə eləyən həm adamın, həm ona verən həkimin və yaxud aptekçinin ağlı yoxdur. Çünki demək, onlar bu işi bilmirlər, ona görə bundan istifadə eləyirlər. Və yenə deyirəm, preparatların əksərinin tərkibi, məcunlar çıxmışdı bir ara, hamı deyirdi məcun. Məcun deyildi, adi doşab idi, doşabın içinə qatırdılar. Sildenafilin paraşoxunu, tozunu yəni qonşu ölkələrdən gətirirdilər kilogramla. Ağzını bağlayıb adını qoyurdular məcun. Məcun zat döyüldü, yalan idi. Gəlsinlər, sübut eləyim, sertifikatlarını da sübut eləyim olar ki, yalandı. Çünki təbii dərmanın dibində çöküntüsü olmazdı. Amma həmin o sildenafil doşabla qarışmadığına görə o dibində həmişə çöküntü verir və xəstəyə deyəndə deyirdilər ki, qarışdır, sonra qəbul elə. Qarışdır, peridozdur, yəni dozanın artığıdır. O qəbul eləyir, deyir, atonamından yoxdur, xəbəri yoxdur, ürəyə də yanacaq, bir az, iki saatdan sonra öləcək. Belə şeylər var. Mən demirəm, təmizləri də var, amma çoxsa bilirəm də nə satırlar. Və yaxud kapsulalar var, təbii vasitələr, çox gözəl. Mən şəxsən özüm innovasiyada yoxlatdırıram, baxıb görəm tərkibində tadanafil var, yalandan yazır ki, bu təbii vasitədir, nə bilim, epidemium belə getdi, hələ getdi, yalandır. İçində hamısı lazım olmayan dərmanlar da hansı ki, xəstəni bədbəxt eləyir. Ən yaxşısı xəstəyə düzünü deməkdir. Yazırsan, məsələn, dərman qrupası var, yazırsan kiçik dozasından və cinsi zəifliyi ilə gəlib,
başa salırsan, deyirsən, bax, bunu yazmışam, cinsi zəiflik üçün yox. Bu, səndə həyatı məşq eləmək üçündür. Yəni ki, bu preparat sənə kömək eləyəcək həyatını düzgün davam eləməyə. Sadəcə olaraq, bir ay, iki ay, üç ay qəbul eləyəndən sonra artıq səndə bu işə vərdiş yaranır və bu ilə canın qutarır. Yəni, cinsi zəifliyin malcası budur. Biz. Cinsi zəifliyin dərmanı yoxdur. Dünyanın heç bir yerində heç kim deyə bilməz ki, filan dərmanı qəbul elə, amma cinsi fəaliyyətdə olma, sənin cinsi zəifliyin düzəldəcək yoxdur elə bir dərman. Dünyanın heç yerində yoxdur. Kimdirsə yalandır. Baxın, doktor, bayaq siz söz arası bir şey qeyd elədiniz ki, təyinatsız istifadə olunan həmin o göbələk əleyhinə vasitələr, eləcə də digər dərmanlar, həqiqətən də onlar göbələk də yaradırlar. İstər dərimizdə, yəni bəylərdə, istər cins orqan ətrafındakı dərilərində, istərsə də elə androloji sahənin özündə göbələk xəstəliyi yaradır. Bəs belə oldu, o təqdirdə necə eləməlidirlər? Və nədən şübhələnməlidirlər? O dərmanlardan deyil, antibiotiklərin həddən artıq qəbul olunmasından. Amma onu mən sizə bir sirr kimi deyim. Məsələn, penisilin, məsələn deyirəm, adi penisilin qəbul olunma qaydası, əgər 36 milyon vahiddən çox qəbul eləyərsə, kişi xeylağından söhbət gedir. Onda göbələk əmələ gələmə ehtimalı var. Amma ondan aşağı dozada onda göbələk əmələ gəlmir. Bunlar hamısı cəfəngiyyatdır. Sovet vaxtı antifungal dərmanları, mən üzr istəyirəm, xəstələrə sırmaq üçün idi. Amma əslində, indi dünya protokolu yazır ki, abalam, lab ondan, məsələn, hansısa ən güclü antibiotik istifadə eləyəndə belə, heç bir antifungal dərmandan istifadə etməyi lazım deyil. Niyə? Ona görə ki, androloji xəstəliklərinin ən başlıca səbəbkarı kim nədir? Endokrinoloji xəstəliklər. Hormonal. Və həmin o antifungal dərman və MPBS-lər insan orqanizmində hormonların tənzimləməsini pozur. Və ona görə xəstədə ikincili cinsi zəiflik, cinsi həvəssizlik, nə bilim və s. əmələ gəlir. Və yaxud sonsuzluq, sonsuzluğun özünü əmələ gətirə bilir. Həmin o antifungal dərmanlar, həmin o MPBS-lər, həmin o başqa antistres dərmanlar. Baxın, antistres dərman nədir? Beyni söndürür, yəni belə. Dildə desək. Yəni, bu əgər beyni söndürürsə, demək, bunun spermatogenizin də ləngidir. Sən burdan buna spermatogeniz üçün dərman verirsən, oradan bunun beynini söndürürsən. Axı, spermatogenizi regulə edən beyindir. İdarə eləyən. Demək, sən beyni söndürürsənsə, elə bilin, işıq yanmalıdır. Biz yandıranı söndürmüşük. Bu necə ola bilər? Bu, işıq yana bilməz axı. Biz görək, bunu avtomatını yandıraq ki, bu yansın. Mən istəyirəm ki, xəttəki izləyicimizi də qoşaq, icazələriniz olarsa. Hər vaxtınız xeyir olsun. Kim? Aha, Asif Mərim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, xanım. Salam, buyurun. O, həkimlə danışır hamısı, xanım, düz deyir. Eşidirsin məni? Biraz ucadan danışın, zəhmət olmasa. Deyirəm, o həkimlə danışır, bu MTV-də qulaq asıram həkimə, xanım. Bəli. O, qardaş nə deyir, o Cəfərov nə deyir, biraz yaxşı gözüm görmür. Həkim, mən oynağımı ötürü gitmişəm Bakı Timur Veristətinə. Mənə 5 manat, 12 manat 40 qəpilik dərman yazıb. Çıxıb həyətdə aptekdən soruşmuşam ki, 100 manatım var, pulum çatmır. Mənə deyib 125 manat, deyir, həkim düz deyir, nə danışırsa hamısı xanım düz deyir. Efirdəsiniz siz. Təşəkkür edirik. Sualı yoxdur, belə başa düşdüm ki. Yox, sadəcə olaraq. Fikrini bildirmək istəyir. Həqiqətən də bu, belə dedik, orta yaşlı və yaşlı nəsli mühəndilərə hazırda xəttəsiz kontekst edirik. Mən sadəcə olaraq tamaşaçımıza bir söz deyərdim. İnsanların yaralı yeridir, doktor. Yox, reseptin yazılışının miqdarı xəstəliklərdən asılıdır. Günlər xanım, elə bir prostatın adenoması gələ bilər ki, o 70 manatlıq dəva dərman qəbul edə bilər. Elə prostatın adenomasının elə forması gələ bilər ki, 300 manatlıq preparat qəbul edə bilər. Yəni, orada, mən düz başa düşünməni, əsas orada istifadə olunan dərmanların dünya protokoluna uyğun olmasıdır. Yəni, mən bunu istəyirəm, yazıram, hələ söhbət yoxdur. Doktor, mən bir şey də qeyd eləmək istəyirəm. Baxın, sizin dəri zöhrəli xəstəliklər üzrə mütəxəssis olduğunuzdan istifadə eləyərək, istinad eləyərək, bu sahədən də istəyərdim, soruşum sizdən ki, yanlış yerə dərman preparatlarının istifadəsi ilə dərimizdə də istər, xanımlarda istər, bəylərdə çox böyük ciddi fəsadlar da yaratdığı görünmüşdür. Bəli. Bəs onda nə eləmək lazımdır? Onun müalicəsi necə? Onda heç nə, mənim yanıma gəlmək lazımdır. Səbəbini aşkarlamaq lazımdır. Onu müalicə eləyəcəm, düzələcək. Yəni, ona deyirlər medikamentoz allergiyalar. Dediyiniz söz. Nə üçün? Məsələn, antibiotik yazılıb, prob qoyulmayıb, yəni yoxlanma olmadan, vırıblar xəstəyə, xəstə şoka düşməsə belə, bədən başlayıb səpməyə. Və müraciət eləyib həkimə,
Həkim iki dənə tabletka yazıb ki, gedat düzələcək. O həkim dərk eləməli idi ki, bu medikamentoz əgər allergiyadırsa, bu artıq orqanizmin zəhərlənməsi deməkdir. Və o xəstə artıq tam təmizlənməlidir. İki dənə preparatla, iki tabletka onu sağala bilməz. Və o dərmanı qəbul edəcə, xəstədə fəsad biraz da artır. Düz. Və o xəstəni artıq vəziyyətdən çıxartmaq üçün görək toksikoloji mərkəzə gedir. Qan tamamilə təmizlənir. Mən bir şey qeyd eləmək istəyirəm. Baxın, günümüzdə kifayət qədər çox insanlar görürük də aptiklərdə və yaxud digər marketlərdə filan ki, əllərində böyük-böyük aptik salafanlar, aptik poşetləri və içində çox sarı dərmanlar var. Və hal-hazırda biz izləyən istər orta yaşlı nəslə, istər gənc nəslə, istənilən yaş qrupunda olan insanlara istəyərdim. Özünüzü tutub qeyd eləyəsiniz, tövsiyələrinizi bildirəsiniz ki, dərman preparatlarından səhər, gün, orta, axşam, hər saniyə istifadə edən insanlar, amma hələ də faydasını özündə görməyənlərə nə kimi tövsiyəniz var? Gündar xanım, mən vaxtımız nə qədər qalıb, amma mən bir misal çəkəcəm. Mənim bir xəstəm gəlmişdi yanma bu zonadan, pək et, indi verişə baxır. Dedi, doktor, bir həkim mənim 7000 pulumu alıb. Dedim, necə alıb? Dedi ki, mənə resept yazırdı. Gedirim yanlarından aptekdən dərman alırdı, 1700, 2000, 2200 deyil. Gətirirdim yanına, mənə deyirdi ki, gündə gələcəksən, bu tabletkanı mən özüm ağzıma qoyacam, uducaqsən. Deyir, mən də biraz sadəliyimdən istifadə elədim. Bir ay deyir məni, bir ayın içində 7000 pulumu yedi, mən indi vəziyyətim pisdir. Həqiqətən də CD saxlamama ilə gəlmişdi. Və şey, demək, dedim ona ki, ged o həkimdən soruş ki, bu sənə nə yazıb, bu 2000-ə, 1700 manata bu nə dərmandır bir ay sən bunu qəbul eləməlisən. Demək, deyir, bir klok götürüb gəlirdim, 2-3 gündən sonra... Bir 10 gün keçirdi, mənə təzdən resept yazırdı, gedirdim, yenə bir klok alıb götürüb gəlirdim beləncəyinə. Yəni, belə hallar var, yəni bu avamlıqdır. Cahillik. Cahillikdir. Necə yəni həkim sənə deyir ki, gəl tabletkanı özüm qoyacam ağzıma, sən uducaqsən. Hansı əyyamda yaşayırıq, hansı dünyada yaşayırıq? Əgər bu aptekdə satılan dərmandırsa, bunun qəbul əlbəttə var. Özümüzdə səhv var. Yəni, belə hallar olmasın deyə, Günlar xanım, ümumiyyətlə, bu verilişlərdən sonra mənə müraciət çox olur və yenə deyirəm, bayaq söylədiniz ki, kişilər qadınlara nisbətən utancaq olur. Valla yox, hal-hazırda, şükür olsun Allaha, bizim bu cür marifləndirici verilişlərimizdən sonra, şükür Allaha, utanmaq zadı yoxdur, amma bilir ki, mən biraz açıq-saçıqam, elə içəri girəndə bir dənə zarafatdan artıq o bütün dərdini açır, tökür, işlərimizi həll edir. O artıq sizin peşəkarlığınızdan dolayıdır, doktor. Təşəkkür edirik. Həqiqətən, verilişimiz nə qədər də vaxtı uzansa da, sizlə mövzuya, sizlə danışığa həqiqətən doyum olmur və keçən efirlərimizdə də çox maraqlı proqramlar oldu ki, o proqramlardan sonra bizə öz-özümüzə geri dönüşlər çox oldu və bugün də xəttə olan izləyəcəyimizi, amma zənglərinizdən dolayı da, danışıqlarımızdan dolayı zəngləri qoşa bilmədiyimiz izləyəcəyimizi qeyd eləmək istəyirəm ki, vaxtımız məhdud olmadı. Əslində məhduddur, amma yəni kifayət qədər çox uzun vaxtımız var. 45 dəqiqə bizim üçün aldı. Yenə də bizə bəhs eləyəm, biraz da artırmaq lazımdır. Rəhbərlikdən xahiş eləyəcəm. Və dəyərli izləyəcəyimizi qeyd eləmək istəyirəm ki, canlı yayımı qoşula bilməyən izləyəcəyimiz 050 747 57 57 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Qonağımız isə Andromed Tibb Mərkəzinin təsisçi rəhbəri, androloq, dermatovenyorq Mirzəli doktor Cəfər Quliyev idi ki, təkrar təşəkkürümü bildirmək istəyirəm sizdən ki, o qədər işlərinizin arasında dəvətimizi qəbul edirsiniz və bizim yanımıza gəlirsiniz ki, xalqı marifləndirəsiniz. Çox sağ olun. Günlər xanım, mən də sizdən öz təşəkkürümü bildirirəm ki, verilişə dəvət etmişsiniz. Və mən bilirəm ki, verilişdən sonra mənə zəng vuranlar hamı soruşacaq ki, iş yeri Zaradır. Bəli, bəli. Mən istəyərdim qeyd edeyim ki, mənim iş yerim Mərdəkan. Beynəlxalq Bankın yanı Andromed Tibb Mərkəzidir. Hər gün 8-dən 1-ə kimi işləyəm. Rahatlıqla siz də yaxınlaşa bilərsiniz. Bazar günündən başqa. Və qeyd eləmək istəyirəm ki, bəli, şənbə günlərdə yaxınlaşa bilərsiniz. Bir tək bazar günündən başqa təbii ki, dəyərli izləyicilərimizə qeyd eləmək istəyirəm ki, androloji sahədə həqiqətən illərdir tanıdığımız və peşəkarlığına tam güvəndiyimiz bir mütəxəssisdir ki, Mirzəli doktor Cəfər Quliyev. İstənilən androloji və dermatoloji problemlərlə bağlı rahatlıqla müraciət edə bilərsiniz. Qısa fasiləmizdən dərhal sonra izləmədə qalın. Dirşad Şadlinskaya, Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində ali təhsil aldıqdan sonra Respublika Klinik Həstəxanasında otorinolaringologiya ixtisası üzrə internatura təhsilinə də yiyələnmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə Türkiyədə İstanbul Həsəki Eğitim və Araşdırma Həstəxanasının və İstanbul Mədəniyyət Universitetində otorinolaringologiya üzrə Ankara Laringoloji və Faringoloji məktəblərində, Estoniyada qırtlaq xəstəlikləri və səs terapiyası üzrə ixtisaslaşaraq kongres və simpoziumlarda müvəffəqiyyətlə iştirak etmişdi. Həmçinin Bakıda təşkil olunmuş otorinolaringologiya, laringostroboskopiya, səs terapiyası üzrə o cümlədən NERAS beynəlxalq kongreslərində iştirak etmişdi. Göstərdiyi tibbi xidmətlərə görə təltif və mükafatlara layiq görülmüşdü.
Çağdaş tibbin təqdim etdiyi ən müasir üsul və vasitələrdən istifadə edən otorinolaringoloq səs terapevti Dilşad Şadlinskaya hal-hazırda fəaliyyətini Lur Hospitalda davam etdirir. Qısa fasiləmizdən daha sonra qaldığımız yerdən devam edirik dəyərli izləyəcəyimiz və ümid edirəm ki, səsim tam sizlərə çatmış olmaqdadır və bütün televiziyalarda olduğu kimi, bizim televiziyada da müəyyən bir texniki problemlər olur. Hər canlı yayımda olduğu kimi, bizim də canlı yayımızda müəyyən, belə deyək, yəni texniki problemlər olur. Mən düşünürəm, bunların hamısı göz nəzərdir. Mənim üçün göz nəzər deyil, qonağım üçün göz nəzərdir. Çünki həqiqətən də qonağım öz sahəsində sayılan, seçilən bir mütəxəssisdir. Əslində, bayaq mən təqdimat elədim, amma texniki problemlərdən dolayı sizlərə səsin çatmadığına görə təkrar böyük məmnuniyyətlə qeyd eləmək istəyirəm ki, bugün biz proqramımızın ikinci yarım hissəsini gələcəyimiz olan körpələrimizin təməlinin düzgün şəkildə qoyulmağından danışacağıq ki, el arasında burun-boğaz əti əməliyyatı biraz mübahisəli bir məsələdir. Bəzi hallarda deyirlər, ehtiyac yoxdur, dəymə böyüyəndə keçər, bəzi hallarda məsuliyyətli valideynlər mütəxəssis seçimi eləməyə çalışırlar. Əslində bu sahədə insanlar, bu sahədə lor cərrahlar kifayət qədər çox olsa da Azərbaycanımızda, mən şəxsən öz övladımla bağlı araşdırdım, axtardım. Əslində illər öncəsindən tanıdığım bir mütəxəssisdir həqiqətən də, hansı ki günlərdir anonslardan görürsüz və az öncə təqdimat çarxını izləmiş oldunuz ki, Dilşad xanım həqiqətən də bu sahədə mütəxəssisdir və azından mən öz gözümün ağı qarası bircə qız övladımı ona əmanət elədim və çox şükürlər olsun ki, hal-hazırda hər şey çox yaxşı və qaydasındadır. Sizləri çox intizarı saxlamadan istəyirəm, həm canlı yayımın əlaqə nömrəsini qeyd edeyim, sizlərə ki, aşağıda monitorun aşağı bölümündə efir iştahımızın icazəsindən qeyd olunacaq ki, 012 şəhər telefonları vasitəsindən 404-84-73 nömrəsini əlaqə saxlaya bilərsiniz və canlı yayıma qoşula bilərsiniz. Qeyd olunacaq yazılı olaraq hamısı bütün əlaqə nömrələrimiz və qeyd eləmək istəyirəm ki, qonağımız otorinolaringoloq, lor cərrahımız Dilşad xanım Şadlinskaya studiyamızın qonağıdır. Nəhayət Dilşad xanım sizi təqdim edə bildim. Xoş gəlmisiniz. Xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün və çox gözəl bir mövzu seçmisiniz. Həqiqətən həm Aynarın timsalında, həm də ki, bütün uşaqların timsalında hər bir uşağa can sağlığı arzu edirəm. Çünki uşaqlar bizim gələcəyimizdir. Əgər onların orqanizmində hər hansı bir problem varsa, onu vaxtında müəyyən edib, vaxtında tədbir görməyimiz çox vacibdir. Yəni, burun-boğaz əti dedikdə insanlara biraz belə qəribə gəlir. Əslində qalanda normal vəziyyətdədirsə, yəni xəstə deyilsə, onlar əslində insan orqanizminə bir xeyirli bir, belə deyək də, ətlərdir. Əslində burun və boğaz dediyimiz badamcıqlardır və onlar limfoid orqanlardır. Əgər orqanizmə əlavə bir ziyan vermirlərsə, onları ümumiyyətlə əməliyyat etmirik, əgər problem yaratmırsa. Amma biz problem, sözünüzü kəsirəm, problem yaradırsa o zaman artıq əti, yəni burun-boğaz əti sayılır. Aha, mən nəyə soruşum? Baxın, o dediyiniz burun-boğaz əti bütün uşaqlarda, bütün hər kəsdə olur, düzdürmü? Burun əti birinci dərəcəli demək olar ki, əksər uşaqlarda ola bilər, amma boğaz əti hər birimizdə var və normalda olmalıdır. Və niyə bəzi uşaqlarda burun əti olmur, bəzilərində olur? Nədən yaranır ümumiyyətlə? Burun ətinin yaranma səbəbləri çoxdur. Yəni, bu allergik reaksiyalar ola bilər, tez-tez xəstələnən uşaqlarda, virus infeksiyalarda limfoid orqanlar başlayır böyüməyə və yaxud da ki, burnunu fınxırmayan uşaqlar, ən vacib işimiz budur ki, burnu təmizləyə bilməyən uşaqlarda irin burnu udlaqda qalır və başlayır oradakı limfoid orqanları qıcıqlandıraraq həmin o udlaq badamcığını şişirtməyə və başlayır adenoid yaranır. Və mən nəyə qeyd eləmək istəyirəm? Baxın, günümüzdə bu mübahisələri bir mövzudur. Bəzi hallarda deyirlər ki, bayaq dediyim kimi, dəymə böyüyəndə keçib gedəcək. Bəzi hallarda deyirlər ki, mütləq şəkildə müraciət eləmək lazımdır və vaxtında. Vaxtı nə vaxt? Neçə yaşında biz övladımıza artıq, yəni dünyaya gəldi uşağımız, heç bir problem, heç bir patoloji vəziyyət görmürük. Neçə yaşında biz lor cərrah və yaxud da lor müayinəsini aparmalıyıq ki, hər ehtimala qarşı profilaktik yoxlasın? Normalda, əgər uşaqda heç bir problem yoxdursa, doğulduğu gündən ilk bir ilə qədər ən azından bir dəfə lor müayinəsindən keçməlidir. Digər illərdə isə problem zaten uşaqlar yaşayır. Çünki bu yuxarı tənəffüs yolu infeksiyaları birbaşa burundan, boğazdan keçir. Vaxtında həmin infeksiyaları normal müalicə etsək, burun-boğaz ətinə keçmərik. Amma əməliyyata göstəriş üçün heç bir yaş məhdudiyyəti yoxdur. Yəni elə uşaq var ki, 1 yaşında əməliyyat eləmişik, elə uşaq var ki, belə deyək, 18 yaşına qədər əməliyyat eləmişik. Dəqiq keçəcəkmi? Onu heç kim dəqiqsiyə deyə bilməz.
bilməz. Elə uşaq var ki, yenə deyirəm, 11, 12, 13, 14 yaşlarına qədər burun əti böyüməyə doğru davam edir. Hətta boğaz ətinə gəldikdə isə 6 yaşına qədər boğaz tez-tez gəlmiş uşağa deyirlər ki, artıq xəstələnmir, biz onu saxlayırıq, heç ət əməliyyat eləmirik. Amma o insan 30-35 yaşında yenə eyni problemlərlə, ürək problemləri, revmatizm, oynaq ağrıları problemlərlə bizə müraciət edirlər. Bundan əlavə ağız qoxusundan, yəni 6 yaşında əməliyyat etsəydilər, tutaq ki, problem yaranan bir vaxtda, 30-35 yaşında o insan bu əziyyəti çəkməzdi və ağırlaşmalarını verməzdi. Bəzi halda qeyd edirlər ki, burun-boğaz əti eyni şeydir. Amma bunun müəyyən bir fərqləri var, düzdürmü? Əlbəttə. Elmi dili kənara qoyub, elmi terminləri kənara qoyub, izləyəcəyimizin anlayacağı tərzdə izah eləsək əgər, burun əti ilə boğaz ətinin hansı funksional fərqləri var? Funksional olaraq ikisi limfoid orqandır, qoruyucu bir belə deyək də funksiyaları vardır. Amma boğaz əti dediyimiz kapsula içərisində yerləşir. Biz onu əməliyyat etdiyimiz zaman təkrar yaranması mümkün deyil. Burun əti isə sadə bir limfoid orqandır, yəni ət dediyimiz bir şeydir. Biz onu kapsulundan bir yerdə götürmürük. Yəni biz onu bir hissəsini kəsib götürürük və təkrar yaranma riski vardır, amma o 1/1, 1/1 uşaqlarda olur. Hansı ümumiyyətlə biz əsas əlamətlərdə, məsələn, hər birimizin tibbi təhsili yoxdur axı, amma şükürlər olsun ki, hər kəsdə yəni, övlad olur və hansı problemlərdən, hansı əlamətlərdən və yaxud simptomlardan biz bilə bilərik ki, bizim uşağımızda burun əti problemi var və yaxud da boğaz əti problemi var. Yəni, profilaktik olaraq müayinəyə getmədiyimiz halda necə bilə bilərik? İlk növbədə burun əti özünü necə göstərir? Uşaqlarda burun tənəffüsü pozulur. Yəni, hələ çox yuxarı stadiyalardan danışmayaq, uşaq gecə yatanda ağız açıq yatır və yaxud da ki, ağzını bağladığı zaman xorultu yaranır. Burun axıntıları mütəmadi olaraq davam edir, yəni irinli, qatı bir axıntı başlayır yaranmağa və valideynlər bəzən bunu hiss eləmir. Uşağın üz quruluşunda dəyişikliklər başlayır, ya alt çənə, ya üst çənə, yəni ağza açıq qalmaqdan və yaxud da xoruldamaqdan əlaqədar olaraq fərqli bir quruluş alır, alt çənə uzanır, bəzən isə alt çənə inkişafdan qalır, üst çənə uzanır. Dişlərin pozulması yaranır, dişlərin sırasında pozuntular yaranır və bu bəzən valideyn deyir ki, mən bunu bilmirdim, yəni bununla əlaqəli ola bilər. Bəli, uşaqlarda gecə yuxularında pozulmalar yaranır, yuxuya normal gedə bilmirlər, hətta gecə sidik qaçırmalarına qədər problem yarada bilir. Bundan əlavə, uşaqlarda son zamanlar daha çox yaşadığımız qulaqda eşitmə zəifliyinə gətirir, çıxardır adenoid. Bayaq elə mən efirə qədər ki, mərhələdə bütünlükdə öz anı olaraq suallarımı verdim. Mən həqiqətən bilmirdim ki, qulaqla, əslində siz izah eləyəndən sonra mənim başa düşdüyüm məntiqi olaraq. Çünki həqiqətən də bəzi halda insanlar düşünür ki, qulaq hara, burun hara, boğaz hara, eşitmə ilə. Yəni, yəqin ki, o müəyyən ağırlaşma mərhələlərində artıq burun əti, boğaz əti, qulaqda artıq karlaşma yarada bilər, bəli. Və mən nəyə qeyd edeyim? Siz bayaq qeyd edilədiniz ki, uşaqlarda çox tez-tez xəstələnmə halları olur. Bu dediyimiz rotavirus və yaxud da qrip hallarından mı söhbət gedir, yoxsa necə? Baxın, rotavirusa gördüyümüz kimi bütün uşaqlar tutulmur. Və yaxud da ki, bir virusu keçirdəndən digər virusa qədər müəyyən bir dövr keçirdən uşaqlar var ki, çox rahat keçirdirlər. Lakin burun-boğaz əti olan uşaqlar bu viruslar daha ağır keçirdir, daha tez-tez keçirdir, biri bitməmiş, digərinə yoluxurlar. Çünki artıq onlarda olan belə deyək də, ətlər onları qorumaq əvəzinə, özləri funksiyasını itirdiyinə görə, özləri xəstələnərək uşağa artıq digər problemlər yaradır. Məsələn, burun əti iltablanır və burunla qulaq arasında bir borumuz var, Yevstax borusu. Bütün iltabı oradan orta qulağa verir. Orta qulaqda başlayır irin yaranmağa, irindən qulaq ağrıyır, bəzən qulaq pərdəsi deşilir, irin axır oradan. Yəni, çox ciddi problemlərə qədər gətirib çıxarda bilir. Bir də mən nəyə qeyd eləmək istəyirəm? Bayaq qeyd elədiniz ki, 1 yaşında da pasientlər müraciət eləyirlər və yaxud da ki, 18 yaşında da pasient qəbul eləyirsiniz, yəni müraciət eləyirlər. İstənilən halda burada yəqin ki, qızıl orta var, düzdürmü? Yoxsa necə? Yəni, neçə yaşında məsləhət görülür? Əgər problem varsa, neçə yaşında olmalı? Əgər problem varsa və göstəriş varsa, bacardığımız qədər ağırlaşma yaratmadan vaxtında əməliyyat eləmək məsləhətdir. Yəni, yaş məhdudiyyəti yoxdur. Yoxdur. Məsələn, 2 yaşında da 3-cü dərəcəli adenoidlə yaxınlaşanlar var, 6-7 yaşında da. Yəni, 2 yaşı var deyəndə biz onu saxlamırıq ki, 6 yaşından sonra əməliyyat edərik deyə. Bəs, məsələn, 2 yaşında biz artıq bildik ki, bizim qızımızda və yaxud oğlumuzda burun-boğaz əti problemi var və əməliyyata göstəriş qeyd eləmişsiniz. Biz bunu yubatdıq. İstər, belə deyək də, yəni, hər hansı bir bəhanədən dolayı və yaxud həqiqətən də bir problemdən dolayı biz bunu yubatdıq və 2 yaşındakı diaqnozu biz 10 yaşında əməliyyat elədik. Hansı ağırlaşma riskləri söhbət konusunda olur? Elə uşaqlarımız çoxdur, 10 yaşına qədər yox, yəni birbaşa 2 yaşında gəlib, 5 yaşında təkrar gələn pasientlər var ki, artıq uşağın eşitmə zəifliyindən şikayətlənirlər, oynaq ağrılarından şikayətlənirlər, uşağım gəzəndə tez yorulur, ayağı ağrıyır, çox gəzmək istəmir.
biz dediyimiz sözleri başa düşmür, bir şeyi 5 dəfə təkrarlayırıq ki, o bizə eşitsin və ən vacibi üst çənə quruluşu. Əgər körpə vaxtlarından, yəni 1-2 yaşlarından uşaq ağzı açıq qalırsa, xorultu problemləri varsa, 5 yaşına qədər, yəni 3 il ərzində o inkişaf gözlə görünür qədər pozulur. Mən nəyə qeyd eləmək istəyərdim? Son illər ərzində siz artıq uzun illərdir bu sahədə çalışırsınız və kifayət qədər çox təcrübəniz var. Əslində belə vizual olaraq gənc görünsəniz belə, yaş olaraq da gənc olsanız belə, çox da uzun illərə dayanılı bir təcrübəniz var həqiqətən də. Yəni illərin qocaman həkimlərindən qat-qat çox gözəl biliklərə sahibsiniz və təcrübəyə sahibsiniz ən əsası. Elə bu gün də əməliyyatdan çıxıb qaçıb gəlmişsiniz efirə. Ona görə acı təşəkkür edirəm sizə bir mənalı olaraq. Mən qeyd eləmək istəyirəm ki, baxın, bir 15 il 10 il əvvəlindən müqayisədə boğaz əti əməliyyatı, burun yox. Sırf boğaz əti əməliyyatı tez-tez icra olunmur. Niyə? Belə danışaq. Əgər biz ilk uşağımızı hara aparırıq? Pediatr aparırıq. İlk yoxlanışları zaten pediatrlar edir. Buradan bu sözümə görə bəlkə inciyə bilərlər, inşallah incimezler. Müəyyən bir dövr var ki, uşağı vaxtında əməliyyat etdikdə, gələcəkdə bayaq sadaladığım problemləri yaşamazlar. Və yaxud da ki, heç ağırlaşma verilməyib. Ən vacib problemimiz nədən ibarət? Mənim bir pasientim var, 7 yaşında ürək qüsurundan gəldi bizə. Və o uşaq 2 yaşından ildə bir 5-6 dəfə angin olurdu. Gözlüyün 5 yaşından sonra keçəcək deyə bir şey yoxdur. Bəli, virus infeksiyaları 5 yaşından sonra səngiyir, çünki uşağın immuniteti formalaşır. Amma bu uşaqda tonzilit, yəni angina olursa, onu saxlamağın heç bir mənası yoxdur. Bəli, 6 yaşından sonra boğazı gəlmir, amma 7 yaşında ürək qüsurundan bizə yaxınlaşır. Çünki burada bir bakteriya var, birbaşa ürək klapanlarına, yəni ürək qapaqçıqlarına təsir eləyir. Arasında ürək qapaqçıqlarını yeyir deyirlər və kirəcləşmə yaranır. Bu zamanda ürək qüsurlarına bir qap açırıq biz. Buna görə əgər həqiqətən də uşaqda bu dövrlər tez-tez təkrarlanırsa, mən məsləhət görərdim ki, yəni gecikdirməsinlər. Çünki gələcəyi çox önəmlidir. Əlbəttə. Bu uşaqlarda ki, bu problem ürək ən bilirsiniz də ən vacib orqanımızdır. Eynən, ən birinci yarana bən sonuncu fəaliyyətini dayandıran orqanımızdır və ən də bütün bədəni yükünü özlərində saxlayan bir orqandır həqiqətən də. Mən nəyə qeyd eləmək istəyirəm? Hansı ki, keçənlərdə də mən bu haqda eşitmişdim və danışırdıq öz aramızda valideyn kollektiv olaraq. Son illər deməzdim əslində, elə hər zaman valideynlər öz övladlarının iştahsızlığından narazılıq bildiriblər, şikayətləniblər. Mənim uşağım iştahsızdır, yemək yemir. İştahsızlığın burun-boğaz ətindən hər hansı bir əlaqəsi ola bilərmi? Bəli, birbaşa əlaqəsi var. Məsəl üçün, biz qrip olanda burnumuz tutulur, yemək istəmirik. Çünki yeməyin dadını yaxşı hiss eləmirik. Uşaqlar bizi onu başa sala bilmir. Uşaqlar onu iştahsızlıq kimi göstərir. Və yaxud da ki, o qədər böyük boğaz ətləri olur ki, uşaq normal uda bilmir. Uda bilmədiyi üçün də, məsələn, yeməyi saatların ağzında saxlayan fıradan uşaqlar var, yemək istəməyənlər var və uşağın nəinki zehni, fiziki inkişafı üçün də burun-boğaz ətinin çox böyük önəmi vardır. Məsələn, uşaqlar yatanda xüsusi böyümə hormonu ifraz olunur. Burun-boğaz əti olan uşaqlarda isə bu uşaq ayıq yatdığına görə, bu hormon normal ifraz olunmadığına görə uşaqlar balaca qalırlar, boy inkişafdan qalır, kilo inkişafdan qalır. Yəni, bu uşaqlar çoxdur və biz 2 yaşında əməliyyatı sırf ona görə edirik. 2 yaşında əməliyyat elədiyim uşaqları 3 yaşında görəndə mən onları tanımıram. İnkişafı daha yüksək olmuş olur. Yəni, 1 ilə yaxın eyni kiloda qalan uşaqlardan danışırım. Yəni, 10 kilo və yaxud da ki, 1 yaş yarımda uşaq əməliyyat etmişdim, 8 kiloydu uşaq. Amma sonra, 1-2 aydan sonra görəndə uşaq normal çəkisinə qayıdır. Baxın, əslində, istənilən halda həmişə biz terapevtlərlə danışanda qeyd edirlər ki, düzdə cərrahlar adətən bu cür qeyd eləmirlər, amma terapevtlər qeyd edirlər ki, əməliyyat ən sonuncu mərhələdir. Bəli. Nəyə görə? Çünki əməliyyatın adı ağırdır, əməliyyat, düşünürlər ki, orada biz anestezi alırıq, çətin olur, qanlı olur falan. Amma həqiqətən Aynarın əməliyyatına, yəni mənim öz övladımın əməliyyatında, hansı keçən həftənin cümə günü əməliyyat həyata keçirildi və səhər saat 10-da əməliyyat olundu, axşam saat 4-5-də biz artıq öz evimizdə deyə gülə öz dondurmamızı yiyirdi. Yəni çox yaxşı, həqiqətən çox rahat keçdi. Əslində mən o belə deyə uşaq vaxtından bizə aşılanan əməliyyatın ağırlığını öz üzərimə yükləyərək çox böyütmüşdüm. Amma sayənizdə bilmirəm, sizin əlinizin yüngüllüyündən dolayı mı, komandanızın əlinin yüngüllüyündən dolayı mı, yoxsa həqiqətən də bu əməliyyat mənə görə çox rahat, çox yüngül keçdi. İstəyirəm elə əməliyyat haqqında məlumat verəsiniz izləyicilərimizə ki, əməliyyat öncəsindən əməliyyat qərarı vermişsinizsə, əgər yəni valideynlə birlikdə bu qərar verilibsə, necə olur əməliyyat öncəsində? Anestezi ümumi olurmu, lokal olurmu, lazer kəsimi olurmu, yoxsa ümumiyyətlə necə olur əməliyyat gedişatı?
düz qeyd elədiniz ki, komanda işi çox böyük bir məfhumdur. Çünki biz əməliyyatı yerli şəkildə eləmirik, bayaq qeyd etdiyiniz kimi narkozla, yəni ümumi narkoz altında edirik. Yəni uşaq heç bir şey hiss etmir. Və bunun üçün buradan anesteziyoloqumuza da təşəkkür edirəm, Fuad doktora. Bu Fuad doktora mən də ayrıca təşəkkürümü bildirirəm həqiqətən də. Yəni bizim üçün çox böyük bir şansdır ki, yaxşı bir anesteziyoloqla işləyirik. Çünki uşağı yatızdırıb oyatmaq ən çətin işlərdən biridir və biz gözü yumulu bütün patientlərimizi ona həvalə edirik. Bundan əlavə əməliyyat vaxtı istifadə etdiyimiz alətlərin də çox böyük önəmi vardır ki, biz isti üsuluna, bayaq indi qeyd elədiniz lazer el arasında olan bir sözdür. Yəni isti alətlərdən istifadə edərək qansız əməliyyat edirik, yəni əməliyyatda qan itirmə olmur və əməliyyat sonrası da qan axmaların riski daha da azalır və bununla da belə deyək, keçmişdə necə edirdilər? Uşaq görürdü, qan axırdı, əməliyyat sonrası... Psixoloji travma. Bəli. Bunların heç biri olmur. Zaten siz özünüz də gördünüz ki, uşaq əməliyyatxana belə görmür. Heç nə görmürdü. Hətta əlindəki geyimi o elə bilirdi ki, hovuz geyimidir və hovuza gedəcəyik biz. Mən qorxurdum, həqiqətən. Mənim övladımda heç qorxu yoxdur, çünki o heç nə xəbərdar və heç bir şey görmədi onsuz. Bəli. Yəni, bu bizim üçün də, valideynlər üçün də, hətta uşağın özü üçün də böyük bir avantajdır. Əməliyyat sonrasında da biz sözün düzü qərar veririk, hansı uşağı saxlayacaq, hansı uşağı evə göndərəcək. Amma demək olar ki, çox az hallarda biz bir gün saxlayırıq. Çünki uşaq xəstəxana şəraitində çox darıxır, qalmaq istəmir, həyəcan yaşayır. Ona görə tam normal vəziyyətdə evə yola salırıq. Amma əməliyyatdan qabaq mütləq ki, bütün müayinələrdən keçirilir. Hansı müayinələr? Qan analizləri, qanda müəyyən dəyərlərimiz var. Onların hər biri yoxlanılır, ağciyər yoxlanılır, anesteziyoloqla görüş biz olmuşdu, bütün suallarınızı verdiniz. Ən vacibi də ürək yoxlayırıq. Bəli, yoxlanıldı və exokardioqram oldu. Orada bütünlükdə hər şey yoxlanılandan sonra artıq peşəkar kollektivə təhvil vermiş olduq övladımızı. Əməliyyat gedişatından sonra artıq əməliyyat yekunlaşdı. Uşaqlara nələr olar, nələr olmaz? Əgər biz tək burun əməliyyat eləmişiksə, çox qatı bir dieta etmirik. Yəni, yumuşaq qidalardan 3-4 gün sonra artıq qatı qidalara keçə bilirik. Lakin boğazla burun birlikdə etdikdə, bir həftə ərzində bacardığımız qədər uşaqlara sıyıq halında yeməklər veririk. Ən vacibi dondurmamızdır. Yəni, dondurma əslində bəzən valideynlər deyir ki, necə olacaq, bəs dondurma uşaq xəstələnər. Xeyr, əgər uşaq dondurma yeyərkən xəstələnirsə, bu onun boğaz ətlərinin artıq funksiyasını itirdiyini göstərir ki, soyuqdan o dəqiqə xəstələnir. Amma boğaz ətləri olmadığı sürəcə biz dondurmanı niyə veririk? Çünki nə qədər isti üsulla əməliyyat etsək də, orada bir damarlanmalar var və o damarlanmaların dondurma ilə biz damarları yığırıq. Həm sağalmasını tezləşdiririk, həm də boğazda olan ağrını azaldırıq bununla bərabər. Bir həftə sonra da bir müddətdən sonra artıq normal qidalanmağa da keçirik. Mən nəyi soruşmaq istəyirəm? Hansı halda burun ət əməliyyatı olunur? Hansı halda təkcə boğaz ət əməliyyatı olunur? Hansı halda burun-boğaz əməliyyatı bir gecir olunur? Baxırıq, belə deyək də, patientin şikayətlərinə. Uşaq gəldi, burnunda problem var, nəfəs ala bilmir. İlk öncə müayinə eləyirik, bəli, burunda əti gördük. Sonra artıq boğaz müayinəsinə keçəndə, boğaz əti böyük deyil. Valideyndən soruşuruq, boğaz ətində, məsəl üçün, iltablanmalar olurmu, gəlirmi, uşaqda oynaq ağrıları varmı? Belə bir problemimiz yoxdursa, artıq biz sadəcə burun əməliyyatına giririk. Digər problemlərdən biri, valideyn gəlir ki, mənim uşağım hər ay xəstədir, hər ay boğazı gəlir, hər ay qızdırır, 39-40-a qədər qızdırma olur, boğazına baxdıqda bütün irinlər olur və biz bu zaman... Biz müayinə etdikdə zaten qulaq, burun, boğaz üçünü birlikdə müayinə edirik. Əgər burunda heç bir problem yoxdursa, burunla işimiz olmur, sadəcə boğaz əti əməliyyat edirik. Son zamanlar isə burun ətini gecikdirdiklərinə görə neynirik? Uşaq o qədər ağız açıq qalır ki, artıq bütün infeksiyanı ağızdan aldığına görə işə boğaz əti də qoşulur. Qoşulduğuna görə də artıq tez-tez iltablaşır, infeksiyalaşır, böyüyür və neynirik? O zaman burun-boğaz ətini ikisini birlikdə götürürük. O artıq əməliyyatda qərar vermiş olursunuz. Necə ki, bizdə elə oldu? Sizdəki başqa bir şey olmuşdu. Bizdəki başqa bir situasiya bəsində. Biz əməliyyata giririk. Bəli, boğaz ildə bir dəfə gələ bilər, amma biz vizual olaraq əməliyyatda baxdığımız zaman, əgər həmin boğaz ətində
yerində kazioz tıxaclar görürsə, yəni xrankil tab görürsə, onu orada saxlamamız düzgün olmaz. Nəyə görə? Çünki uşaqda bunu saxlayırıq. Xrankil tab dediyimiz şey kəskin deyil, yəni angina vermir. Amma bütün orqanizmlə, yəni oynaqlarına, ürəyinə, hətta böyrəyinə belə problem yaratdığına görə vaxtından ondan qurtulmamız lazımdır. Qurtulmasaq, nəinki bu problemlər, uşaq böyüdükcə, yəni yetkin yaşına çatdıqca pis ağız qoxusundan əziyyət çəkir. Və orada xüsusi lakunalar var. İçərisi daim tıxaclarla dolu olur. Əslində, aha, qoşuram. Hətta kifayət qədər izləyicilərimiz var. Qoşmağa çalışacağım hamısını. İstənilən halda bu nüansı mütləq vurğulamaq istəyirəm ki, əməliyyat gedişatı zamanı, hansı ki, yarım saat olmadı əməliyyat, bəlkə də daha qısa müddət oldu. Mənə düzdür, bəyə gəlmişdi, amma rəqəm olaraq qısa oldu əməliyyat. Əməliyyat gedişatı zamanı asistantınız zəng elədi və nəyə, boğaz əti iltihablaşması var. Mən orada bir kəlmə istifadə elədim ki, Dilşad xanım nə məsləhət görür onu. Həqiqətən də istənilən halda həkimə güvənmək, həkimə övladı adını, özünü, sağlamlığını etibar eləmək çox önəmlidir. Həqiqətən də mənim sizə güvənməyim əbəs yerə deyildi. Şükürlər olsun ki, yanılmadım da. Çox təşəkkür edirəm ayrıca olaraq sizə. Rehabilitasiyadan danışacağım, amma zənglərimiz də var. Yavaş-yavaş onları da qoşaq. Gülnarə xanım, hər vaxtınız xeyir olsun. Salam, Gülnarə xanım. Əleyküm, salam, buyurun. Həkimdən soruşmaq istəyirəm ki, bayağı da izdirən vermişim. Bizim uşaqda da belə problemdir ki, dünəli yatdığı zaman ağızı açıq yatır, amma xorultu yoxdur və ağzından da pis qoxu gəlir. Bu nəyin əlamətidir? Sualınız var mı xanıma? Yox, şərt deyil xorultu olsun. Əgər uşaq ağzı açıq yatırsa, bu deməkdir ki, burnu işləmir. Burada ola bilər allergik reaksiyalar ola bilər və yaxud da ki, adenoid problemi ola bilər. Ona görə mütləq müayinə olunmalıdır. Ağzından pis qoxu gəlmənin səbəbi bu ağız suyundan, yəni mədə şirəsindən də ola bilər, boğaz problemini və birbaşa adenoidin belə çox pis ağız qoxusu vermə kimi bir funksiyası var. Əməliyyatdan sonra rehabilitasiyadan danışacağım. Mən hal-hazırda istəyirəm xəttdə olan izləyicilərimizə qeyd edim ki, canlı yayıma qoşula bilməyən izləyicilərimiz aşağıda əslində Dilşad xanımın həm sosial şəbəkə adresi qeyd olunur, həm iş ünvanı qeyd olunur ki, doktorumuz Lor Hospitalda çalışır və qeyd eləmək istəyirəm ki, bütün suallarınızla bağlı 070 303 15 30 nömrəsindən rahatlıqla ilə hal-hazırda əlaqə saxlaya bilərsiniz və yaxud da efirdən dərhal sonra əlaqə saxlaya bilərsiniz. Rehabilitasiyadan əslində danışmağınızı istəyirəm. Çünki biz artıq 4-5 gündə əməliyyat olunmuşuq və indi hər şey çox yaxşıdır. Yavaş-yavaş artıq hiss edirəm ki, özü çörəyə dişləyib yemək istəyir və yaxud da ki, yəni düzdür, əslində həmin o siyahıda olmazdı. Bir neçə gündən sonra çəngəllə əzib verə bilərik, amma görürəm ki, Aynar özünü çox yaxşı hiss edir. Rehabilitasiya normalda neçə müddət davam edir? Uşaqdan uşağa çox fərqlidir. Yəni, böyüklərdə daha çətin keçir, nəinki uşaqlarda. Elə uşaq var ki, bir həftə ərzində heç ağzına su almaq istəmir. O, uşağın ağrıya olan qıcığından asılı. Yəni, elə uşaq var, ağrını heç bir şey kimi qəbul edir. Elə uşaq var, balaca bir ağrını belə beynində çox böyüdür. Elə uşaqlarımız da var ki, 3 gündən sonra deyir ki, mənə kebab verin, mən acımışam, mən yemək istəyirəm. Maşallah, Aynar da çörəyi artıq 5 günümüz olubsa, supun içinə qatıb verə bilər. Aynar, görürəm ki, oğrun-oğrun artıq gedir orada, stolun üzərindən götürür, başdır yeməyə, blokları da eyni formada. Həqiqətən də mən düşünürəm ki, istənilən situasiyada istər uşaqlarla bağlı və yaxud böyüklərlə bağlı psixoloji faktor çox önəmlidir. Və həqiqətən də sizin kolleksiyada mən onu gördüm ki, uşaqların psixoloji durumuna çox böyük əhəmiyyət verirsiniz. Mən onu da soruşmaq istəyirəm ki, elə bir situasiyalar olunmu ki, uşaqda burun-boğaz problemi var və yaxud böyükdə burun-boğaz problemi var, bu böyük fəsadları yarada bilər, amma ona qəti şəkildə əməliyyat eləmək olmaz. Qadağandır. Kimlərə? Əlbəttə ki. Baxın, mən yerli əməliyyat etmirəm və ümumi anesteziya kimlərə əks göstərişdirsə, biz onları əməliyyat edə bilmirik. Kimlər daxildir bura? Ürək problemləri olan insanlar və yaxud da ki, qanaxma problemi olanlar, qan laxtalanmasında problemi olanlar, qan azlığı olanlar, hansı ki, biz nə qədər müalicə etsək belə, o düzdür qan itirməsə belə, yəni biz onu ala bilmirik əməliyyat zamanı hər bir şey ola bilər deyənə. Və yaxud da ki, məsəl üçün, burun əti bəzən elə vaxt olur ki, biz onu yarımçıq götürürük hansı uşaqlarda. Qurdağızlıq dediyimiz bir xəstəlik vardır. Yarımçıq qurdağız olan uşaqlarda biz burun ətini tam götürə bilmirik. Çünki götürdüyümüz zaman bir tıntınlıq yaranır. Çünki qurdağızlıqda yumşaq damaq normal arxa divarı bağlamadığına görə danışıqda problemlərimiz yaranır. Və ona görə də bu uşaqların yəni çox vaxt əməliyyatdan biraz çəkinirik. Qurdağızlı uşaqlar bir patoloji vəziyyətdir. Amma normal ağız quruluşuna sahib olan uşaqlar yenə də burnunda tıntınını danışan uşaqlar var. Və yaxud da, yəni, məsələn, uşağın 6-7 yaşı var, tıntınını danışır, nitkində müəyyən qüsurlar var. Ümumiyyətlə, lor problemləri, burun-boğaz əti problemləri və nitq qüsurları, bunun nə kimi əlaqəsi? Bunlar birbaşa bir-birindən əlaqəlidir. Bizim nitqimiz hardan başlayır? Ağız boşluğundan, burnumuzdan, yəni ilk səs telimizdən.
onu belə bildirim. Əgər hər hansı bir anatomik problemimiz varsa, yəni burnumuzda və yaxud da ki, boğazımızda böyük bir ət varsa və bu zaman başlayacaq burunda danışmalar, tıntınlıq və yaxud da ki, burun balıqlaqları dediyimiz allergik bir reaksiyalarından şişərsə, bu zaman da tıntınlıq yaranır. Mənim son zaman əməliyyat etdiyim 32 yaşında bir kişi var idi. Onun boğaz ətləri o qədər böyük idi ki, danışarkən elə bilirdi ki, ağzında bir yumurta fırladır. Amma əməliyyat sonrası bütün o danışıqda olan nitq problemləri hamısı aradan qalxdı. Məsəl üçün, yumşaq damaqda bəzi disfunksiyalar yaranır, funksiya pozğunluqlar. Bunlar, əgər ət varsa, burun əti, sırf onu aradan götürdükdən sonra bu yumşaq damağın funksiyası yerinə çatır. Çünki nə qədər loqopedlər işləsə belə, anatomik problemi aradan götürmədiyiniz sürəcə, yenə də o problemi aradan götürə bilmirlər. Aha, həmin dediyimiz tıntınını danışmaq burun ətindən ola bilərmi? Birbaşa. Birbaşa burun. Zaten nəsə burnu tıxır ki, tıntın danışırlar. Amma elə bir düşüncə yoxdur da. Məsələn, valideyn var ki, uşaqda olan burunda danışmaq problemini, tıntında danışan uşaqları deyirlər ki, o elədir, doğulandan o cür danışır. Demək, doğulandan problemi var imiş. Hə, yəni, nə soruşmaq istəyirəm mən sizdən? Bəzi hallarda valideynlər o problemin üstünü örtbasdar eləməyə çalışırlar ki, elə uşaq var ki, boğazdan danışır, elə uşaq var burundan danışır. Elə bir şey yoxdur. Doğru bilinən yanlışdır. Əlbəttə ki, elə yəni, uşaqlarımızda ümumiyyətlə istənilən halda həqiqətən də biz məsuliyyətli olmalıq. Deməyəcəm, siz məsuliyyətli olun. Hər birimiz məsuliyyətli olmalıq. Çünki dünyaya övlad gətirmək bu işdə gələcəyin yetişkin, sağlam insan olması demək deyil. Gələcəyə biz onları hazırlayırıq və onların təməli də məsələ körpəlikdən qoyulur ki, istər sağlam bədəni, sağlam strukturu dediyiniz kimi, həqiqətən də mən özüm araşdıran zaman gördüm ki, istər proqrama hazırlaşarkən bugünkü canlı yayımı, istərsə də aynarda bu problemi olan zaman araşdıranda gördüm ki, burun-boğaz əti əməliyyatı belə deyək də, yüngül əməliyyat kimi bilsək də, qısa müddətli əməliyyat kimi bilsək də, çox böyük problemlər yarada bilər əgər vaxtında üzərinə düşüb əməliyyat eləməsək. Əslində mən düşünürəm ki, məsələn, mən özüm necə durdum, gəldim sizin yanınıza, yəni halbuki yəni, bizdə, məsələn, genetik olaraq mən tərəfdə problem yox idi, atası tərəfdə problem var idi. Amma həqiqətən də mən düşünürəm ki, problem olmasa belə, genetik heç bir problemimiz olmasa belə, ildə bir dəfə uşağımızı aparaq, qoy həkim desin, heç bir problemi yoxdur. Amma qoy həkim rəy olsun, mütəxəssis rəy olsun. Elə gələn valideynlərimiz çoxdur. Aynə güzəl. Məncə, orada sizin müarifələnməzin payı çoxdur. İnşallah gələdir. Çünki gəlir, soruşuram, nə problemi var? Deyir, doktor, heç bir problem yoxdur. Sadəcə bir kontrola gəlmişəm. Şikayəti varmı? Yoxdur. Baxırıq ki, hər şey əladır. Və yaxud da ki, baxırıq, çox kiçik bir adenoid var. Kiçik bir dövrdə bir konservativ, yəni dərman müalicəsi təyin edirik ki, bacardığımız qədər məsələnin qarşısını alaq. Hal-hazırda bizi izləyən izləyicilərinizə, eləcə də xəttdə olan öz pasiyentləriniz də var. Təşəkkür zənglərinin qoşa bilmədiyi vaxt məhdudiyyətindən bağlı, amma bütün pasiyentlərinizdən təşəkkür bildirməyə çalışıram. Özüm də içində olmaqla, elə özüm də sizin pasiyentiniz, daha doğrusu pasiyentinizin anası olaraq təşəkkürümü bildirirəm sizə. Lor Hospitalın rəhbərliyindən tutmuş bütün heyətinizə qədər istər orada əməkdaşlar, hətta mühafizənizə qədər hər birinizə çox təşəkkürümü bildirirəm həqiqətən də. Sizin özünüz də bizim cərrahımız olaraq başda olmaqla və izləyəcəyimizin nə kimi tövsiyələriniz var burun-boğaz əti əməliyyatlarından, problemlərindən bağlı? Əməliyyat deməyək, ilk öncə ən böyük tövsiyəm ondan ibarətdir ki, əgər həqiqətən də uşağınızda burun-boğazla bağlı hər hansı bir problem varsa, vaxtında Lora. Yəni, qulaq-burun-boğaz həkiminə müraciət edin. Şərt deyil mənə gəlin və yaxud da ki, belə. Çünki ilk müayinə çox önəmlidir. İlk qoyulan diaqnoz çox önəmlidir. Vaxtında, əgər bir şey ki, dərmanla müalicə edə biliriksə, nəyə görə əməliyyata qədər gətirib çıxardaq? Yəni, mənim indi əməliyyat elədiyim uşaqların əksəriyyəti ən son, o deyilər, ən son edə biləcəyimiz. Çünki ən son bir momentdə gəlirlər. Ona görə də ən vacib işimiz vaxtında həkimə müraciətdir. İşi, problem artıq daha da kəskin formaya çatdırmadan. Dilşad xanım, çox təşəkkür edirəm sizə. Bu müqəddəs ayda, oruclu-oruclu vaxtınızı, qızıldan dəli zamanınızı ayırdığınız üçün Allah orucunuzu qəbul eləsin. Sayənizdə həqiqətən də həm özümüz marifləndik, həm də izləyəcəyimizə marifləndirmiş olduq. Adətən bütünlükdə istər ginekoloji problemlərlə bağlı, istər elə lor problemlə, bütünlükdə problemlə bağlı mənim özümdən tövsiyə istəyəndə istər qohum əqrəbə tanışmış və yaxud da izləyicilər. Deyirəm ki, var, yüzlərlə həkimlər o bayaqda dediyim kimi. Amma məsələn, mən özüm, əgər övladımı Dilşad xanıma əmanət eləmişəm, necə başqa birini tövsiyə eləyə bilərəm? Düzdür, bayaq Dilşad xanım dedi ki, var ki, kifayət qədər lorumuz var müraciət eləməyiniz üçün. Tək yəni siz müraciət eləyin və mütəxəssis rəyə alın. Amma istənilən halda mən öz doktorumu tövsiyə eləyəcəm sizə ki, dəyərli izləyəcəyimiz qonağımız da məsələ həmin o mütəxəssislərimizdəndir ki, öz sayəsində çox sayılan, seçilən və sevilən bir mütəxəssisdir. Ən əsası öz pasiyentləri uşaqlar tərəfindən həddən ziyadə, eyni zamanda mənim övladım tərəfindən həddən ziyadə sevilir ki, qonağımız otorinolaringoloq, lor cərrahımız Dilşad xanım Şadlinskaya ilə bugünkü
bugünkü proqramımız burada yekunlaşır və əlaqə saxlamaq istəyib də canlı yayıma qoşula bilməyən izləyəcəmizə qeyd etmək istəyirəm ki, 070 mobil telefonlar vasitəsilə 303 15 30 nömrəsinə hal-hazırda əlaqə saxlayıb müraciət edə bilərsiniz. Özünüzdən və övladlarınızdan müğayət olun. Xudafiz.